Məhkəmə ilə bağlı nələr deyə bilər? Məhkəmə istintaqı davam edir, məhkəmə araşdırması. Bu gün də növbəti proses idi. İndi hələ şahidlərin dindirilməsi prosesi gedir. Şahidlərin artıq çoxunu dindirmişik. Bu gün də 2 şahid dindirdik. Əslində, və məhkəmə iclası təxirə salındı noyabrın ayının 10-una. Və bundan sonra bizim əlavə vəsatətlərimiz olacaq, əlavə şahidlərin məhkəmə prosesinə çağırılması ilə bağlı. Çünki indiyə qədər dindirilən şahidlər əslində ittihamla bilavasitə heç bağlı əlaqəsi yoxdur. Əslində bu şahid ifadələri deməli, müdafiə tərəfinin xeyrinə olan şahidlərdir. Əslində, deməli, bəlkə də belə görüntü yaradılır ki, burada şahidlər var, burada sənədlər var və bu şahidlərlə, bu sənədlərlə biz sübut etdik ki, irəli sürülmüş ittiham əsaslıdır. Amma əksinə, bu şahidlərin heç biri Əziz Orucovun təqsirli olması ilə bağlı bir ifadə verməyib. Ümumiyyətlə, bu ifadələrin ittihamın mahiyyəti ilə bağlı birbaşa əlaqəsi yoxdur. İndi bunu bizi narahat edən, maraqlandıran daha doğrusu bir neçə sənəd var. O sənədə imza atan mütəxəssislər var, ekspert var və onun məhkəməyə çağırılmasını çalışırıq, təmin edək və biz soru-sual onlarla aparaq ki, siz necə olur ki, belə rəy verirsiniz ki, deməli, bu əməlləri törətməkdə Əziz Orucov təqsirlidir. Deməli, bir neçə məsələlər var o rəylərdə, deməli, həm yoxlama aktında, hansı ki, qanvericiliyə uyğun gəlməyən bir yanaşma münasibətdir. Biz o məsələləri istəyirik həmin o mütəxəssislərlə, ekspertlə aydınlaşdıraq.